Şahinlərim hey ovlandı, qan üstünə qan olmadı. Anam, bacım alovlandı, yandı içim, şan olmadı. Arzularım yıxılsa da, dirəndik biz iki qardaş. Can deyənlər çoxalsa da, anam deyən can olmadı. Nənəmizdən ömür aldıq, nağıl dedi, dan xeyirdi. Sübhə kimi oyaq qaldıq, biz gözləyən dan olmadı. Yan aldılar bacıları, toyda, yolda qardaşına. Yaşadıq o acıları, bacım bizə yan olmadı. Xan dedilər, sağlıq, çəpik, toyda oğul atasına. Evləndik biz, boynu bükük, atam gəlib xan olmadı. Yaralarımı tez bitişdi, yuxu bilib an gözlədik. Zaman keçdi, an yetişdi. Biz gözləyən an olmadı, biz gözləyən an olmadı. Şuşa yaxınlığında Mi-8 vertolyotunun vurulması. 1992-ci il yanvarın 28-də Ağdamdan Şuşaya uçan Mi-8 mülki vertolyotunun erməni terrorçuları tərəfindən Xankəndi istiqamətindən qummaratanla vurulması hadisəsi. Terror hadisəsi Şuşanın Xəlfəli kəndi yaxınlığında baş vermiş, hadisə nəticəsində əksəriyyəti qadın və uşaqlardan ibarət 41 sərnişin və 3 ekipaj üzvü ümumilikdə 44 nəfər həlak olmuşdu. Bunların içərisində bir ailədən 3 nəfər, Abbasov Şahin, Abbasova Sədaqət və qız övladları Abbasova Səadət həlak olmuşlar. Şeir Emin Abbasovun istəyi ilə valideynlərinin və bacısının əziz xatirəsinə həsr olunur. Allah rəhmət eləsin.